Allah səni boy eləsin. Əliyyət burada. Tariyyə və paralar gəlmiş başlarda o. Bax, söz düşəmin. Yəni, burada bir söz deyirsən, gələk biz oturaq. Elə başda Mustafa qardaşı olmaqla elə bax, sizə öz bu gözəl gündə, bu səhər gündə, yəni bir qonağımızın xoş gündə,
Would you take it physically on? You can stay on. Tell me being on. Come down to the football. Thank you.
Ben bu günü burada anamız eylesi hakkı da yine bu içkiden bu şeraftan kenar bizim Hacı Aynak Hanım anamızı burada eylesi o gettiğiniz o Hacı'yı Allah kabul eylesin yine derim şeraftan kenar düzgün avuşunu ileri sizin simanızda sizin simanıza bütün anaların sağlığı olsun. Vətən də ana deməkdir. Torpaq da ana deməkdir. Ana dili, dil də ana demək, hər canadan başlayır. Gəlin bu günü, o yaşda insan 8000 kilometri buraya gəlib, gəl ona qiymət verək. O anamızın simanıza bütün anaların sağlığı olsun. Elə də burada bütün qadınların sağ ol olsun. Qoy onların əziyyəti, zəhməti, qoy toy mərasimlərinə, gözəl günlərə. Basavadan mən görürüm, oradan əziyyət çəkirlər. Sinaların zəhməti belə gözəl günlərə, sağ olun. Və söz sizdədir, özürə sözü deyin. Və bir o analar, bacılar, bax o kimlər orada əziyyət çəkir, hamı söyləyərək sədəmət olunsun. Sifarişi məndədir. Əziz Tamada, elimizin, günümüzün belə oruç müəllim, canın sağ olsun, bana söz verdiyinə görə. Çox sağ ol, sən elə danışdıqsa, valla, mən çox ürəklənirəm. Çox ürəklənirəm, çox həvəsliyəm, çox sönürəm. Mənim balalarımın qardaşları, yoldaşları, istəyənləri, əzizləri, xoş gəlibsiniz. Həməşə xeyir işlərdə olun. Bunlara da borc olsun, hamısının öyündə geçsin, şad günlərinə geçsinlər. Balalarının canının sağlığına, günlük xoşluğuna geçsinlər. Allahdan arz eləyirəm, bu qürbət işdə, bu qürbət eldə, bir tikə çörək qurunu dalına çıxıb gəlib, vətəndən ayrılıbsınız, ürəyiniz vətən də istəyir, yurt da istəyir. Allah sizi pənahında saxlasın. Bu qəlbi görmüşdək ki, heç neylim, necim demeyin, həməşə belə yerlərdə olun. Alkışlıyor gelin gözüm. Elden aylar yokuyor, elden çorak koyuyor. Laylası var kokuyor, adam düşür yanıma. Laylası var kokuyor, adam düşür yanıma. Gözü yoran içiler, ses ses sesler çektiler. Gözü yoran içiler, ses Let's go, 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 let's go
Gözəl insanlar, mənim vasif qardaşım, çox razı, Allah sizə razı olsun. Elə də müsavir qardaşım, bizi siz müsavir qardaşım, hələ ki, əbədi siz tarixə əkilirsiniz, Allah sizi var eləsin. Siz deyən olsun əməkdə, o müzqatlar deyən olsun, sizə belə deyil, toy olsun biz orada. Siz fikrin çox gözəl fikir, Allah sizləri var eləsin. Sizin qəziyyətimizi heç vaxtdırmərik. Həmin də elimizə, obamıza qoy, toy olsun, siz də orada qapılın. Və mən deyərdim ki, hər şeydə, ay gözəl insanlar, bütün sənətdə kamil olmaq ayrı şeydir. Kamillik, kim kamildir? Bir məclisdə təkrarən, əgər orada sən tapırırsan, o demək ki, sən bacarırsan, sən qaldı, gönüllü olursan. Siz də təkrarən bizim məclisdə olursunuz,
O deməkdir, siz ona qadirsiniz. Elə də bizim sənətkar qardaşlarımız əyləşib burada. Başda, amma Dəmiroğlu deyirlər, Dəmiroğlu, amma yumşaq oğuldu. Zəlimxan var burada. O Dəmiroğlu, o yumşaq oğuldu, çox yumşaqdır. O da sənətkardır, siz incə sənətsiniz. Ancaq bizim sənətkar qardaşlarımız da var burada. Hansı ki, yeri gələndə düzdür pulumuz alır. Pulsuz iş açmıyor, ona söhbət yox. Mən yalanlar deyim, məndən pul almayır, o boş şeydir. Əbəmindən belə skip geliyor. Ancaq bir dənə bet yeyim, ivanımı geri eləyir, mənim işim götürürsə bunun öz böyük hörmətdir. Sağ olsun, Allah utandırmasın. Elə də Təzəxan burada eləşir. Oruç burada eləşir. Oruç burada oynayır. Ay Təzəxan! Təzəxan, harada Təzəxan? Buraya görünmürsən başımı. Mən açığı bu insanlara böyük qiymət verirəm. Bu insanlar, əgər olarsa, ay yoldaşlar, sizin qadağınız alayım, əgər olarsa, bu insanlar həməcə bizim qulluğumuzdadır. Allah bunları utandırmasın. Gələ deyirəm, hər şey düzdür, yəni... Yalanla deyim, məndən pul almırlar, bəlkə məndən duvayını oyalırlar, ona söhbət yoxdur. Bir də ki, onlar baxır da damara baxıb gərək kanalasın. Ancaq bir dənə işimi, səni bir işi dayandırır, mənim işimi görürsən, bunun öz ən böyük hörmətdir. Allah sizi utandırmasın, Allah sizi var eləsin. Sizlə bir yerdə mən istəyərdim, Allah da buraya çıxamışsa oğlu, Tohik, Rivaham oğlu, bax burada gözəl insanlar eləşir. Ən əsası da mən sənətkarlar deyirəm və siz də el oğlu kim bir yerdə eləşirsiniz. Yəni, ürək, bu ailə üçün hamı öz təbriki çatdırmalıdır. Söz sizlər buyurun. Orta əlim, çox sağ ol. Söz verdiyinizə görə, xeyir işin mübarək olsun. Hər iki tərəfin gözü aydın olsun. Həm kirvə tərəfin, həm xeyir iş görür tərəfin gözləri aydın olsun. Balamız böyüsün, yeşəşi olsun, Allah sağa. Elimiz olanımıza kısmat edilsin ki, onu böyük toğuya gələk. Böyük toğuyla sevincini bölüşdürək. Bu gözəl günlərdən hər birimizə qapımızda olsun. Kimlər bu günü gözləyir. Çox sağ olun. Çox razıyam sizə. Çox sağ olun. Sağ olun. Hər birimizin gözümüz aydın olsun. Sağ olun. Böyük toğuyla yaralım. Allah canı sağ olun. Gözümüz aydın olsun. Hava hoş. Gözümüz aydın olsun. Təbrik edirəm. Təbrik edirəm. Allah böyük tövbənizə qismat eləsin. Hər iki tərəfin gözü aydın olsun. Sağ olun. Sağ olun, gözümüz aydın olsun. Ay Rəmin, ay Rəmin, təbrik edirəm. Gözümüz aydın olsun. Allah böyük tövbəni qismat eləsin. Ay Digo, gəncə demirəm, mən Digo deyirəm. Kirvəliyiniz daim olsun. Həməşə başınız ucu olsun, kirvəliyiniz daimi olsun, ay babaş, gözünüz aydın olsun, günkü günü mübarək olsun. Sıfanın başını ardına almağın zamanı geldi. Bu yanlarda kardeşin kendisi hesabı geldi. Tabut bütün yüzler her tarafı her hedefi. İçinden iki de sıralı zekidanı geldi. Canım bana sen paycandın. Size canımız kurbandın. Türkiye sen paycan. Bir yüreğini bir candın. Bana bana candın. Ama canımız kurbandın. Türkiye sen paycan. Bir yüreğini bir candın. Biz dostum milletine Karabağ'ın İş oldu. Ay Azerbaycan elindir.
Nefis dolma derindir, düşmen uzaklayasın, karabağ vettir. Dolu kalkmasın var, Azerbaycan'ın uzaklayalım, uzun var. Her dolu var, nasıl var, Azerbaycan'ın uzaklayalım, uzun var, Azerbaycan'ın. Azerbaycan elindir, siz doğma elindir, düşmanı sallayasın, Karabağ vatanidir. Thank you.
yeah.